teması var. Gözümü aç başıma görme gelip. Sen öpen sinyanı mismar delip. Katla katla yaradan kan akuri. Ali koynunda em oğlum bakuri cani baba. Can baba dur kolunu boynuma sal halini gemçiler attan. Haber al havadan endi odam. Kumfızın şad olmuş Ali. Vırıbdı bir ele sadme o dil riba Ali'nem. Az ustadım Önzevi. Namaz vakti ölünce bir elde tuttu kunut. Ali yolunda tek etmezdi etina Ali'ne. Alava yüzdeki si yerinde gizletti ağalar. Bahane düşmeye etfalı dine va Ali'ne. Mabad ağlıya Zeynep görende sihri yerin. Veya bak göre gülsün edene va Ali'ne. Mabad derk ede geyretli haşini balalar. Hüseyin yüzüne ola kıyamış seba Ali'ne. Mabad atalarına mətləbi xəbər verələr. Gələ əyar müsibətdə Mürtəza Ali'nə. Qərəsi yeddi niham müddəti bu əsrari. Yetişdi ta əcəlin hökmü cabəca Ali'nə. Ali ilə, Ali ilə eylədi xəlvət. Əzəl biraz müddət verib. Rumuz-i misayan ilə fəta Ali'nə. Dedi əmoğlu. Mənə qır gecəylə quslu kəfən, gecəylə dəfinə tapşır, məni qəza əlinə də. Ölürəm ay, ölürəm ay. Xudayim mən. Görüm, haqqət olacaq. Verəndə quslu mənə könəyim çıxadmayacaq. Hər hacətin sən zəhri bu cüzdə alaha, qeydə kənara. Verəndə qusman Ali, könəyim çıxatmayasan müsar olub. Bədənim dərdi bir dəvə əlinəm, özün nə görsün onu qoyma Zeynəvim də görən ya. Gəli gedəndə də qoymaz o qusan Ali'nə. Ay azər dində vurub bizi yox şəyinə bəhbə yunuşa. Qapıda dayan mənim yerimə. Duayı xeyr elə, əl versin aşına əlinə. Sifariş elə, mənim də dilimcə damada denən ki yaxşı düşüb. Durru torba halinə, mənim qızım nənəsiz adını söz deməsin. Yanar yanar nənəsiz baxar xuda əlinə. Eyvah Zeynəb. Evin ağa. Ve bir de hamsara gel istesin imameni al. Benim bazım kızıdır gelmez xəta əlinə. Uşaqlarım yöceyler misali incitmez. Müzayidə eləməz gel səhər əta əlinə. Bəli mühümmü vəsiyə budur əməl edəsən. Xəbər yetişməyə bu xəlqi. Bir haya əlinə ki qorxuram gələ qatillərim namaza duru. Dəyəm təxtəyi tabutum əşqiya əlinə. Dedi əmoğlu can. Fatimiyəm yudum gözüm sürməsin. Düşmənimi zəmanə güldürməsin. Nəyim olsam oludan evdə tez gizlət. Zeynəb evdə qanlı köynə görməz. Ya Hüseyin. Əmoğlu can. Əzar əxdin soyunmara. Bir oğul ki bəsləmişəm sinəmdən, çarəm olsa küllər üstə qoymam. Eyvah!